2025-ci il yavaş-yavaş yolun sonuna çatır. Hər günü ilə iz qoyan, hər anı ilə bizi dəyişdirən bir il oldu. Yaşanan hər bir an bizi bir addımda möhkəmləndirdi. İndi isə zaman yeni bir sayfa açır. 2026-cı il həyatımıza daxil olur. Özü ilə birlikdə yeni yollar, yeni imkanlar və gözəl sabahlar gətirir. Təzə ümidlər, təmiz niyyətlər, işıqlı başlanğıclarla bizi gözləyir. Köhnə ilin bitməsi bir son deyil. Bu daha gözəl günlərin başlanğıcıdır. Qoy yeni il qəlblərimizə rahatlıq, düşüncələrimizə isə aydınlıq gətirsin. Yeni il arzuların gerçəyə çevrildiyi bir il olsun. Ümid hər zaman yolumuza işıq olsun. Sağlamlıq həyatımızın ayrılmaz parçasına çevrilsin. Etdiyiniz hər yaxşılıq sizə nur kimi geri dönsün. İnsanlara bəxş etdiyiniz rahatlıq öz yolunuzu da aydınlatsın. Düşündüyünüzdən daha böyük uğurlar sizə yol tapsın. Yanınızda sizi sevən və dəyər verən insanlar çoxalsın. Ürəyinizdə olan bütün arzular bir həyata keçsin. Qarşıdakı günlərimiz daha gözəl, daha ümidli olsun. Hər yeni gün sizə inan və yaşamaq səbəbi bəxş etsin. Bu yeni il daha çox səmimi gülüşlər gətirsin. Daha çox paylaşaq, bir-birimizə dəstək olaq. Birlik və anlayışın dəyərini hər zaman xatırlayaq. Gələcəyə sevgi, ümid və xoşbəxtlik enerjisi ilə baxaq. Qoy yeni ildə həyatımızda gülümsəmək üçün daha çox səbəb olsun. 2026-cı ildə maliyyə problemləriniz olmasın, daim uğurlarınız olsun. Yeni il və enerjinizi və ruhunuzu yormayan günlər bəxş etsin. Bu il hər kiçik başlanğıc böyük möcüzələrə çevrilsin. Yeni il hər başlanğıcı uğurla tamamlayan bir yol açsın. Yeni il həyatınıza ulduzlar kimi parlaq enerji gətirsin. 2026-da qulaqlarınız yalnız xoş xəbərlər eşitsin. Yeni il taleyimizə gözəl cümlələr yazsın. Azərbaycanın sabahı daha parlaq, daha işıqlı olsun. Bayrağımız qürurla dalğalansın. Xalqımız bir və güclü olsun. Qoy yeni il Azərbaycana sülh, sabitlik və firavanlıq gətirsin. Yeni iliniz mübarək.